2019-cu ildə sənətimi almışam mən, bəli, hərac yolundan almışam. Yəni torpağı alandan 4 ay sonra kət sakinləri tərəfindən torpağım zəbt olunub. Hal-hazırda hər bütün adəti qurumlara, polisimizə, bələdiyyənin özünə də müraciət eləmişəm, mənə torpağımdan təmin eləmirlər. Kanalımıza müraciət edən Sabirabad rayon Sərxanbəyli kənd sakini Tural Hətəmov bildirir ki, o 2019-cu ildə bələdiyyədən hərraz yolu ilə 20 hektar torpaq sahəsini 6500 manata alıb. Lakin indi torpağından kənd sakinləri istifadə etməyə qoymur. O deyir ki, bununla bağlı polisə, bələdiyyəyə və yerli icra hakimiyyətinə müraciət etsə də heç bir nəticəsi olmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək pulunun geri qaytarılmasını tələb edir. Yəni mənim müraciətim ondan ibarətdir ki, mən 20 hektar bələdiyyə torpağı almışam. Hərrazla keçirilərək udumuşam. Onu yəni bir xeyləmdə pulu vermişəm. 6500-ə yaxın pul verib ödəmişəm. Hələ qeyri Həsan xidmətə yada da mən pul ödəmişəm. Əmlak komitəsinə də pullar ödəmişəm. 2019-cu ildə sənətimi almışam mən. Bəli, Hərraz yolundan almışam. Yəni torpağı alandan 4 ay sonra kət sakinləri tərəfindən torpağım zəbt olunub. Hal-hazırda hər bütün adəti qurumlara, polisimizə, mühafizəyə, hər bir kəsə, bələdiyyənin özünə də müraciət eləmişəm, mənə torpağımdan təmin eləmirlər. İcra hakimiyyətinə də müraciət eləmişik. Deyirlər ki, yəni mümkündür. Yəni mümkündürsə, mənim torpağımı verə bilmirlərsə, kət sakinlərinin alınan alıb, verə bilmirlərsə, mənim xahiş edirəm, mənim pulumu versinlər. Kət sakinlər sizə nə problem yaradır ki? Kət sakinlər o problem yaradır ki, deyir bizim örüş sahəmizdir. Sizə onu bələdiyyə satmamalıydı. Niyə satıb bizim torpağımızı, örüş, otlaq sahəmizi niyə satıb sənə? 6500-ə pul ödəmişəm hər raza, yəni utduğuma dair. Ona dair də vergi verirəm, hər il 650 manatda vergi verirəm mən ona. Yəni bir il qabaqcadan da vergimi ödəmişəm. Torpağım hiç sənətim əlimə gəlmədən mən vergimi ödəmişəm ki, bura yəni belədir. İndi hal-hazırda ki, heç bir yerdən də bir səs yoxdur. Yəni mənim nə pulumu qaytarırlar, nə torpağımı verirlər. Bir fermer kimi. Fermer kimi mən onu almışdım ki, heyvandarlığın inkişafına da. Mənim hal-hazırda heyvanlarım həyətimdə qırılır, ona dair. Mən onun üçün almışdım oranı, yəni otlaq sahəsi üçün, əkin sahəsi kimi almamışdım. Mən heyvandarlığın inkişafı üçün almışdım. Ondan bir dəqiqə hal-hazırda istifadə eləyə bilmirəm. Mən pulumu tələb edirəm. Nə hara ödəmişəm, nə almışam, sənətim də əlimdə, çəkim də əlimdə. Yəni mənim pulumu qaytarsın. Kanal 13 olaraq məsələ ilə bağlı Sərxanbəyli kənd bələdiyyəsi ilə əlaqə saxladıq. Oradan bildirildi ki, həmin torpaq sahəsi vətəndaşın adına rəsmi sənədləşdirilib və istifadə etməsinə də qanuni heç bir məhdudiyyət yoxdur. Orada düzdür, onun torpağı var 20 hektar. Bəli. Adında torpağı var, o vaxtı cəmaat üsyan elədi. Otardılar, örüş təyinatı torpaqdır. O mənə əlaqə saxlamışdır. Mən bir gün də ona dedim ki, təyinatı üzrə istifadə edə bilərsən. Təyinatı örüşdür. Bəli, bəli, 15 illik icarəyə götürüb, bugünkü günə qədər də onun ayağındadır o torpaq, vergi hesablanılır. Dəfələrlə dedim, ged üstündə firma qur, təyinatı üzrə 3% yaşıl yemək edə bilər, təyinatı üzrə də istifadə edə bilər. Yaxınlaşa bilmirsə, kimsə ona manisini törədirsə, məhkəməyə vermək lazımdır həmin adamı ki, məni qoymur.